Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Diagnostika Mərkəzinin ucuz qiymətə Nəqşi Cahan Med MMC-yə satıldığı bildirilir. Gündəlik Naxçıvan İstinadlı xəbər verir ki, bu barədə mərkəzdə çalışan əməkdaşlar məlumat verib. Onların sözlərinə görə artıq bir neçə gündür ki, gizli şəkildə aparılan təhvil təslim işləri başa çatıb. Diagnostika mərkəzini alan Nəqşi Cahan Med MMC-nin yerli hakim ailə Talbovların nəzarətində olduğu bildirilir. MMC-nin Naxçıvanda əsasən dərman monopoliyasına nəzarət etdiyi haqqında iddialar var. Təhlükəsizliyi baxımından adının çəkilməsini istəməyən əməkdaşlardan birinin dediyi görə Nəqşi Cahan Med cəmi 100 min manata satılıb. Hər kəsə qəti tapşırılıb ki, əldəyişmə haqqında heç bir yerdə danışılmasın. Bunlar gələndən qaydalar sərtləşdirilib. İşçilərdən ciddi rejim tələb olunur. Deyilənə görə bura Vasif Talıbovun qızı nəzarət edəcək. Təxminən bir aydır ki, təhvil təslim işləri gedirdi. Deyirdilər ki, hansısa hüquqi prosedur mane olur. Onu yoluna qoymaq istəyirlər. Bir neçə gündür ki, deyirlər, bu da həll olunub. Avqustun 15-də Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin qərarı ilə Naxçıvan Diagnostika Müalicə Mərkəzi publik hüquqi şəxsin yeni nizamnaməsi və strukturu təsdiq edilib. Bu qərarın məhz mərkəzin Nəqşi Cahan Medə ötürülməsi üçün hüquqi əsas yaradılması üçün qəbul olunduğu bildirilir. Qeyd edək ki, Naxçıvan Diagnostika Mərkəzi 2007-ci ildə dövlət büdcəsi hesabına tikilib. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzin neçəyə başa gəlməsi ilə bağlı rəsmi məlumatlara rast gəlinməsə də, onun dəyəri 10 milyonlarla manat hesablanır. Sonradan 2018-ci ildə Naxçıvan Ali Məclis sədri Vasif Talbovun sərəncamı ilə mərkəz publik hüquqi şəxs statusu alıb. Mərkəzin son vaxtlar satışa çıxarılması ilə bağlı da heç bir rəsmi məlumata rast gəlinmir. Yoxdur, qalmış 50 km otobatçıq qalmış. Rayon rəhbərdə, resmi rəhbərliyindən, xaç edirəm, bizə işbaşı verir, ayıbdır. Babək rayon Nehrəm qəsəbə sakinləri içməli su üçün bəzən onlarla kilometr yol qət etməli olurlar. Bu barədə sakinlər məlumat verib. Şikayətçilər deyir ki, qəsəbəyə bir neçə il öncə Əlincə çayından içməli su çəkilsə də, həmin suyu məmurlar öz əkin sahələrinə yönləndirirlər. Çayın suyu azaldıqda isə sakinlərin içməli suyu tamamən kəsilir. Bu zaman içməli su üçün onlar qonşu rayonlara üz tuturlar. Onlar qeyd edir ki, bu problemlərlə bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də nəticə olmayıb. Bəzi qəsəbə sakinləri iddia edir ki, susuz saxlamaqla yerli hakimiyyət nisbətən aktiv, etirazçı insanları məcburiyyət qarşısında qoyur ki, onlar qəsəbəni tərk etsinlər. Biz daha burada batırıq daşımalıyıq. 21-ci əsrdir, camaq kosmosa deyir. Kosmosdan su axtarırlar, biz deyirəm canında su tapa bilmirik. Üzümü tuturam Respublika rəhbərliyinə. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə, vitse prezident Mehriban xanıma. Xahiş edin, su verin. Nehrəm qeyrətli insanlar kəndi. Nehrəmə su verin, cəmaat yazıqdır, ayıbdır. Nazirlər Kabineti neft məhsullarının qüvvədə olan aksiz dərəcələrinin səviyyəsinin dəyişdirilməsi barədə 6 fevral 2014-cü il tarixli qərarında dəyişiklik edib. Quruma istinadla xəbər verir ki, ölkə daxilində neft məhsullarının tariflərinin tənzimlənməsi barədə Tarif Şurasının 26 iyul 2022-ci il tarixli qərarı ilə ölkə daxilində istehsal olunan və satılan neft məhsullarının istehsalçı tarifi 695.75 manatdan 689.78 manata endirilib. Nəticədə istehsalçı tarif tarifindən yanacağın hər tonuna görə hesablanan və dövlət büdcəsinə ödənilən aksiz vergisinin məbləğində azalma baş verib. Həmin azalmanın kompensasiya edilməsi məqsədi ilə ayı 92 markalı avtomobil benzini üzrə aksiz dərəcəsi 42%-dən 42,5%-ə, dizel yanacağı üzrə aksiz dərəcəsi isə 18%-dən 18,3%-ə çatdırılıb. Həmçinin növbəti ildən yanacağın dövlət neft şirkətinin müəyyən etdiyi satış məntəqələrindən Naxçıvan Muxtar Respublikasına daşınmasına təchizat tarifinin yuxarı həddindən artıq çəkilən xərclərin qarşılanması dövlət büdcəsindən muxtar respublikaya ayrılan dotasiyanın tərkibində nəzərdə tutularaq həmin vəsaitdən ödəniləcək. Cari ildə bu məqsədlə dövlət büdcəsinin ehtiyat fondundan 5 milyon manat vəsait ayrılıb. Muxtar Respublikada ekoloji məsələlər prioritet istiqamət kimi diqqətdə saxlanılır. Hər il minlərlə hektar ərazidə yaşıllıqlar salınır. Mövcud yaşıllıqların qorunması diqqət mərkəzində saxlanılır. Bu məqsədlə yanğından mühafizə tədbirlərinə də ciddi əməl olunur. Bu sahədə fəaliyyət gücləndirilir. Bu tədbirlərin davamı olaraq Muxtar Respublikasının bir sıra müvafiq bölgələrində baş verə biləcəyi potensial yanğın riskinə qarşı tədbirlər görülüb. İlkin müdaxilə üçün məntəqələr yaradılıb. Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin tapşırığına əsasən həmin məntəqələr müasir yanğın
qurğulardan mühafizə vasitələri ilə təchiz edilib. Bütün bunlar imkan verir ki, dövlət meşə fondunun əraziləri bütövlükdə nəzarət altına götürülsün və yanğın hadisələrinə qarşı vaxtında çevik və effektiv müdaxilə tədbirləri görülsün. Ordubad rayonu ərazisindəki meşələr üçün Nürgüt kəndində, Şərur rayonundakı Qaranquş meşəsi üçün Tənənəm kəndində, Şahbuz rayonu ərazisindəki Biçənəy meşə sahələri üçün Zəngəzur Milli Park ərazisində və Cufa rayonu ərazisindəki meşələr üçün Ləkətağ kəndində məntəqələr yaradılıb. Müasir yanğın söndürmə vasitələri ilə təchiz edilib. Qeyd edək ki, məntəqələrinin hər biri motorlu su nasosu, 200 metr uzunluğunda 50 diametrlik yanğın söndürmə şvanqı, 6 ədəd 20 litrlik su tulumu olan su çiləyici avadanlıqlarla təchiz edilib. Bu avadanlıqlar həmin ərazidəki meşə və meşə ətrafı sahələrdə bütövlükdə baş verə biləcək yanğınların dərhal qarşısında olması təminat verir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 28-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 33-36 dərəcə, Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 34-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.